Meşhur Alman tarihçisi Wilhelm Bartelt yazırdı ki, bədənin tarixini öyrənmədən Azərbaycanın tarixini təyin etmək çətindir. Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondunun və Bərdə rayon icra hakimiyyətinin təşkilatçılığı ilə dini abidələrdə tarixin izləri Bərdə İmamzadəsi mövzusunda keçirilən elmi praktik konferansda iştirak edən Azərbaycan elminə işıq tutan alimlər, tədqiqatçılar və Bərdə ziyalıları Bərdə İmamzadəsinin sirli tarixindən maraqlı səhifələri vərəqlədilər. Bərdə İmamzadəsində İmam Cəfər Sadıq Əsrəm qız nəvəsi Şahzadə İsmail Əsrəm qəbiri şərifi uyuyur. Yadelli ərəb işğalçıların əlindən gələrək Bərdə pənah gətirmiş İmam Cəfər Sadıq Əsrəm qız nəvəsi Şahzadə İsmail Əsrəm Bərdə yaşayıb yaratmış və burada dünyasını dəyişmişdir. Bilik Fondunun icraçı direktoru Oktay Səmədov, zaman zaman insanların inam etiqad yerləri olan Azərbaycandakı sayı bilinməyən belə türbələrin, tarixi abidələr, dini sitayiş yerlərinin Odlar yurdunun laf qədimindən necə bir tolerant ölkə olmasını təsdiq edən tarixi fakt olduğunu söylədi. Digər çıxış edənlər zaman zaman insanların genetik yaddaşında tarixləşən Bərdə İmamzadəsinin yenidən bərpasına başlanmasını xalqın difani və irfani dəyərlərinə verilən qiymət və qayğı kimi dəyərləndirdilər. Məruzələrdən sonra akademik Kamal Abdullayev Bilik Fondunun ölkəmizin Azərbaycançılıq məfkurəsinin mahiyyətini ictimaiyyətə çatdırmaq, milli mənəvi dini dəyərləri təbliğ etmək məqsədi ilə yaradıldığını bildirdi. İmamzadəsi belə bir mənəvi təkan nöqtəsi kimi bizi Azərbaycanın ideoloji, elmi, tarixi hər hansı istiqamətdə istəyirsiniz götürür. İndiyə qədər kifayət qədər işıqlandırmadığı və kifayət qədər belə deyək, sahib çıxmadığı böyük bir sahənin bəlkə də öyrənilməsinin, tədbirinin, təşviqinin astanasına gətirib çıxar. Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev, Bilik Fondunun dini abidələrdə tarixin izləri layihəsində Bərdə İmamzadəsindən başlanmasına və belə yüksək səviyyəli elmi praktik konferansın keçirilməsinə görə Azərbaycan Respublikasının millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət müşaviri Akademik Kamal Abdullayevə təşəkkürünü bildirdi. Konferans iştirakçıları Bərdə şəhərində ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib önünə çiçək dəstələri qoydular.